qardaşıma deyirəm ki, o mənə kömək eləyir də, maşınımı o idarə eləyir. Deyirəm ki, bax bu gün səhər efir var, sabah səhər efir var. Üçün bizdə qal deyirəm. Sizdə qala bilirəm ki, ayaqqabılı gəzmə, zubaçıska ilə belə elə, səs gəlməsin, gecə saat 3-də artıq televizor işləməsin. O qədər mən özüm kənardan baxdım, dedim, vay, mən nə gündür. Vay, vay, qardaşı, yəni bacını təsəvvür etdi də. Mən nə gündür. Yəni, biz sizdə deyir, yox, sizdə qaydalar sərtdir, mən sizin evdə qalmaq istəmirəm, qoy, mən tezdən gəlim. Ay! Növbəti göz çıxır. Qıcıqlardır, çıxır, çıxsın. Qoy, belə şeylərdən çıxsın, həmzimə. Ha, mən sevinirəm əslində. Mən tez-tez sırğalarımı səhnədə düşürən müğənnilərdənəm. Sən deyilsin. Mən ancaq sırğa düşürdürəm hər yerdə. Yəni, bax, bir tayın yarısı getdi, biri qaldı. Ha, yəni, bunlar hamısı xırda-xırda gözləri çıxar. Ona alışmışam. Onu da alışmışam. Sevinmək lazımdır. Düşür, mən də alışmağa davam edirəm. Yəni, belə də olmalıydı. Bu düşməliydi elə bir. Təbii ki, təbii ki, təbii ki. Amma yəni, bu da o deməkdir ki, publika adamı, səhnə adamı doğrudan da böyük enerji üstünə götürür. Müxtəlif insanların baxışını. Biri sənə haqlı baxar, biri sənə haqsız baxar. Biri sənə xoş deyər, biri sənə yalancı deyər. Cürbəcür insan var. Və məndən soruşanda ki, haqqınızda deyilən sözlər, deyirəm, valla, hər kəsin özünə buraxmaq lazımdır. Kim səni necə görmək istəyirsə, orada sən gedib ona hesabat verməyəcəksən ki, sən ölüm, mən ölüm, sən düşündüyün kimi deyil, belədir, sən bilmirsən. Heç kimi hesabat vermək lazım deyil. Hesabat sənin vicdanındır, bir də başında duran yaradanın. Bitti. Rahat yata bilirsənsə, Zuma, gecə rahat, kim səni qırmamısansa, o adam hesab eləyə bilər ki, sən onu qırmısan. O başqa söhbət. Niyə başqa söhbət? Önəmli olan sən özünə hesabat verəndə nə deyirsən? Mən səhv elədim deyirsənmi? Və yaxud mən heç kimin haqqına girmədim. Girdimsə üzr istədim. Səhv etdimsə üzr istədim. Xatamı başa düşdümsə o xatamı düzəltməyə çalışıram. Nə olur olsun, özümüzə qarşı səmimi olmalıyıq, etiraf eləməyi bacarmalıyıq. Biz niyəsə səbəbləri həmişə başqasında axtarırıq. İnsan yaşa dolduqca özümüzü daha çox tanıya-tanıya, daha da məncə ağıllı adam özünü... Səhvlərimizi də bilirik. Bəli, səhvləri bilmək çox gözəl bir şeydir. Çünki səhvi bilmək insanı böyüdür.